Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. İyunun 7-də saat 17:45-də Gəncə şəhər ərazisində Kəlbəcər rayon sakini B. Heydərovun ov silahından açılan atəş nəticəsində xəsarət alması barədə polisə məlumat daxil olub. Dinin mətbuat xidmətinin regional qrupundan oxu 24.com-a verilən məlumata görə, polis əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən 1981-ci il təvəllüdlü Kəlbəcər rayon sakini Hey Mamedov müəyyən olunaraq saxlanılıb, ondan ov tüfəngi aşkar olunaraq götürülüb, hadisə zamanı xəsarət alan Bəxtiyar Heydər həkimlərin müdaxiləsinə baxmayaraq xəstəxanada ölüb.